Kırşehir çayının sol sahil yaşayış məntəqələrinin bir neçəsi qışa hazır deyil. Əvvəlki illərdə qışa hazırlaşan kənd sakinləri bu il artıq havaların soyumasına baxmayaraq yanacaq tədarükü görməyiblər. Buna səbəb isə Ağstafanın kür ətrafı kəndləri olan Saloğlu, Soyuqbulaq və Köçvəli kəndlərinə yay aylarında təbii qazın çəkilməsi olub. Hətta yaşayış məntəqələrinə mavi yanacağın verilməsi münasibətilə mərasim də keçirilib. 25 ilə yaxındır ki, mavi yanacaq özünə həsrət qalan Ağstafanın kür ətrafı 11 yaşayış məntəqəsinin sakinləri bu il kənddə istilik probleminin olmayacağını düşünüblər. Biz çox minnətdarıq hörmətli prezidentimizdən ki, bizə uzun müddətdir qazımız yox idi, qaz çəkdilər. Təxmini neçə ildir qazı yox idi? Təxmini bir 25 ildir qazımız yox idi, indi sağ olsunlar istifadə çəkilibdir, ancaq açılışı da olubdur. Sayğaçlar qurulaşdırıb, indi odun tədarükümüz görmədiyimiz üçün biz çox xahiş edirik ki, qış vaxtına kimi bizim qazımızı versinlər. Çilif hələ istifadə verilmiyor da, indi cəmaat qutaraq gerek hamıya. Tarmalış. Odun yanacaq əldə eləmişsiniz? Yox, odun haradan. Yəni qazın çəkilişi üçün eləməmişsiniz da, yəqin ki? Hə, dedik çəkilər hələ, çəkilər də Allah qoysun. Köçvəli kəndinə, bu kəndə qaz çəkilişindən əlaqədar dövlət başçımıza, Möhtərəm cənab prezidentimiz İlham Əliyev cənablarına minnətdarlığımızı bildiririk. Neçə il idi təbii qaz yox idi bu kənddə? Hardasa 25 ilə yaxın bir vaxtdır ki, bu kənddə təbii qaz yox idi və biz ümid varıq ki, Allah qoysa inşallah bu yaxın günlərdə bizə qaz veriləcək və biz də ondan istifadə edəcəyik. Təbirsizliklə qazı gözləyirik. Sözgüdən problemlə bağlı məsələyə aydınlıq gətirmək üçün Azərqaz İstehsalat Birliyinin Şəmkir Regional Qaz İstismar İdarəsinin Ağstafa xidmət sahəsinə müraciət etsək də rəhbər şəxslərdən heç kimi yerində tapa bilmədik. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.